Ötən il Azərbaycana 800 min rusiyalı turist səfər edib. Bu barədə Rusiyanın Azərbaycandakı səfiri Mikhail Boçarnikov məlumat verib. 2018-ci ildə Azərbaycana 800 min rusiyalı turist gəlib. Bu deməkdir ki, Azərbaycan Rusiya üçün cəlbedici bir məkana çevrilir. Moskvada turizm üzrə Azərbaycan nümayəndəliyi açılıb, qarşılıqlı təmaslar qurulur, deyə səfir mətbuat konfransında bildirib. Səfir ölkələr arasında hava nəqliyyatının inkişafından söz açıb. Bizim ölkənin regionları ilə Azərbaycan arasında uçuşların təşkili üçün rəsmi aviadaşıyıcının sayının artılması ilə bağlı müzakirələr gedir, deyə səfir bildirib. Xəzər dənizində kruiz nəqliyyatına gəlincə səfir bu istiqamətdə hazırlıq işlərinin davam etdirildiyini vurğulayıb. Qeyd edək ki, bundan əvvəl Azərbaycanın Turizm Bürosunun baş direktoru Florian Sinkschmidt Azərbaycanın turizm imkanlarını aktiv şəkildə genişləndirməyə başladığını və cari ildə Rusiyadan 1 milyona yaxın qonağın gələcəyinin istisna edilmədiyini bildirib. Onun sözlərinə görə 2018-ci ildə Rusiyadan Azərbaycana gələn turistlərin sayında 5% artım qeydə alınıb.